Salam, xoş gördük hər birinizi. Bugün yay və qış turistləri özünə cəlb edən Qəbələyə səfər edirik. Lakin bu səfərdə Qəbələnin inkişaf etmiş turizmi ilə deyil, çox da bilinməyən və tur şirkətləri tərəfindən çox da təklif edilməyən tarixi Qəbələ ilə tanış olacağıq. Belə ki, 1991-ci ilə qədər adı Qutqaşan olan Qəbələ şəhəri eramızın 5-ci əsrinədək Qafqaz Albaniyasının paytaxtı olmuşdur. Adı tarixi mənbələrdə Kabalaka, Kavaqa, Kavalaka kimi də çəkilir. Məhz bu səbəbdən həmin dövrün tarixi izlərini özündə daşıyır. Qəbələ bir arxeoloji abidə kimi hələ 19-cu əsrin birinci yarısından tədqiqatçıların diqqətini cəlb etmişdi. Onların bir neçəsi Qəbələ şəhər xarabalığında olmuş, onu qeydə almış, hətta bəziləri kiçik miqyaslı arxeoloji kəşfiyyat qazıntıları da aparmışdılar. 1940-cı illərdən başlayaraq burada ardıcıl arxeoloji tədqiqat işləri görülmüşdü. Bu tədqiqatlar indi də davam etdirilir. Bugün də məhz həmin bu tədqiqatlara şahid olmaq üçün Qəbələnin Çuxur Qəbələ kəndinə yollanırıq. Çünki burada qədim şəhərin qala divarlarının qalıqları, Qəbələ şəhərinin qalıqları üzərində yaradılan Qəbələ Dövlət Tarix Bədii Qoruğu yerləşir. 2005-ci ildən bəri Qəbələdə aparılan ardıcıl arxeoloji qazıntılar zamanı əldə olunan maddi mədəniyyət nümunələri Çuxur Qəbələ kəndində tikilən Qəbələ Arxeoloji Mərkəzində saxlanılır. Qəbələ Arxeoloji Mərkəzi sərgi salonu, arxeoloji fond, bərpa laboratoriyası, konfrans zalı və arxeoloqların çalışdığı otaqlardan ibarətdir. Qazıntılar zamanı əldə olunan 1500-ə yaxın eksponat sərgidə nümayiş etdirilir. Qəbələ Dövlət Tarix Bədii Qoruğu ərazisində dövrü olaraq aparılan arxeoloji qazıntılardan əldə olunan maddi mədəniyyət nümunələri arxeoloji mərkəzdə yerləşən laboratoriyada ətraflı tədqiq edilir və daha sonra buradakı muzeydə turistlərə nümayiş olunur. İlk növbədə Qəbələ Dövlət Tarix Bədii Qoruğunu ziyarət edirik. Qəbələ Dövlət Tarix Bədii Qoruğu rayon mərkəzindən təxminən 18 km cənub-qərbdə, indiki Çuxur Qəbələ və Tövlə kəndləri ərazisində yerləşir. Ümumilikdə 420 hektar ərazini əhatə edən qoruq 3 tarixi məkandan, antik şəhər yeri, səlbir və qala ərazilərindən ibarətdir. Qoruq ərazisində ümumilikdə 4000 kvadrat metr sahədə arxeoloji qazıntılar aparılıb. Aşkar edilən arxeoloji tapıntıların üzəri konservasiya olunub, məlumat lövhələri və göstərici nişanlar quraşdırılıb. Qoruğun ilk səlbir ərazisinə baş çəkirik. 12 hektarlıq səlbir qazıntı sahəsi antik və ilk orta əsrlərdə böyük yaşayış yeri olub. Yaşayış məskəni qala divarları, bürclər və xəndəklərlə əhatələnib. Səlbir ərazisində aparılan geniş miqyaslı arxeoloji tədqiqatlar zamanı torpağın ən alt qatlarında antik dövr üçün səciyyəvi olan qəbir abidələri, bəzək əşyaları və digər maddi mədəniyyət nümunələri aşkar olunub. Arxeoloji materialların əsas hissəsini isə saxsı qablar təşkil edir. Səlbir ərazisində diqqət çəkən məqamlardan biri orada yaşayış qatları ilə yanaşı müxtəlif dövrlərə aid qəbirlərin aşkara çıxarılmasıdır. Türk-Xəzər tayfalarından olan Sabirlərin adı ilə əlaqələndirilən Səlbir ərazisinin şimal müdafiə divarının tədqiqatı zamanı divarın alt təbəqəsinin antik dövrə aid olduğu müəyyən edilib. Bundan əlavə 8-10-cu əsrə aid müxtəlif təyinatlı bina qalıqları, kürə və təndirxanalar, təsərrüfat quyuları və anbarlar, istehsalat və əmək alətləri, şəhərin su təchizatı sistemi, saxsı və şüşə qablar, bəzək əşyaları, gümüş və mis sikkələr aşkar olunub. Əldə edilən arxeoloji materiallar 10-cu əsrin sonlarınadək bu ərazidə intensiv şəhər həyatının olduğunu göstərir. Müəyyən hissələrdən qazıntılar eləmişik. Burada var, orada daha böyük bir qazıntı sahəsi var. Ərazinin bütün bu hissəsi gördüyünüz hər yer antik şəhərin qalıqlarıdır. Qafqaz Albaniyası paytaxtı Kabalaka şəhərinin
kiçik bir hissəsidir bura. Yəni 400 hektarın hamısı qoruğun arasına düşür. Qafqaz Albaniyası tarixi olduqca dərin və olduqca qaranlıq bir tarix. Yəni kifayət qədər çox dərin və qaranlıq bir tarixdir. Və ölkəmiz üçün yox, həm də dünya əhəmiyyətli, beynəlxalq marağa səbəb olan, əlbəttə tarix və arxeologiya sahəsində beynəlxalq marağa səbəb olan və beynəlxalq səviyyədə araşdırılan bir dərin və daxilıq tarixdir. Sözün əslində. Və demək olar ki, son illərdə, yəni son 15 ildə çox böyük nəticələrlə bu qaranlığı biraz balaca işıqlara bilmişik. Yəni, çox dərin yox, balaca işıqlar düşür. 5 gündən sonra eksponat tapmışıq, qazıntılar var. Yəni, eksponatlar bizdə çox dəyərli nümunələr var, mədəniyyət nümunələr var. Xüsusilə zərgərli mədəniyyətləri var. Zırlar, quşlar hazırlanmış. Zərgərli əşyaları, qadın böcə əşyaları tapmışıq. Şuşa nümunələr tapmışıq. Yəni, bu haftalar sivilizasiyası, mədəniyyət, hərbi və elmi müşahidi göstərən tamamlayılar. Misal olaraq, tarixi müşkələr tapmışıq, İnan keçirir. Böyük azlıqda yönəlimlərdə şəkli var idi. Tarixi müşkələr tapmışıq. 1800-1900 yaşı olur. Az qala 2000 ilə yaxın bir dövrə haqq edir. Eramızın 2-3-cü əsrinə aid tarixi müşkələri təsəvvür edin tapmışıq. Yəni, bu artıq Qafqaz Albaniyasının Şuşanın istehsalını göstərir. Yəni, Şuşanın istehsalı artıq antik dövrdən, eramızın antik dövründən Qafqaz Albaniyasında Şuşanın istehsalı var idi. Dəmir əşyalar var, silahlar var. Yəni, dəmirin istehsalı, Şuşanın istehsalı, qızıl zinət əşyalarının hazırlanması, zərbxanaların olması, peşəkar zərgərlərin olması həmin dövrdə kifayət qədər Qafqaz Albanlarının yüksək sivilizasiyaya malik, inkişaf eləmiş bir qədim mədəniyyət olduğunu göstərir. Yəni 5000 eksponatın 80% onların yaşayışından, həyat tərzindən, sosial həyat tərzindən, elmi və əqli inkişaflarından, yəni kifayət qədər geniş səviyyədə xəbər verən eksponatlarımız var. Bu ərazi isə onların əsas yaşayış məskəni və həmçinin Qafqaz Albaniyasının paytaxtı Kabalaka şəhərinin bir hissəsi. Hal-hazırda biz Səlbir adlandırırıq bu ərazini. Sabirlilər adlı Qafqaz Albaniyasında tayfa yaşayırdı. Yeri gəlmişkən Qafqaz Albanları fiziki görünüşlərinə, fiziki kriteriyalarına görə sarışın, mavi gözlü və ucaboy insanlar hesab olunurdular. Baxıram, burada biz heç birimiz oxşamırıq. Çünki assimilasiya deyilən bir şey var. Yəni, başqa millətlərə qarışanda insan genetik ünsürlər dəyişir və görünüş kriteriyalarında baş sümüyünün forması, gözün, qaşın rəngi, baş tükünün rəngi və s. dəyişir. Yəni, müəyyən qədər. Yəni, biz xüsusilə farslar və ərəblərin təsirində uzun müddət qaldığımıza görə müəyyən bir müddətdən sonra da düşmənçilik əlaqələri silinir və qohumluq əlaqələri başlayır. Yəni, insanlar bir-birindən sosiallaşır. Və ondan sonra artıq qohumluq əlaqələri olanda yeni nəsillər artıq onların başqa millətlərin gen ünsürləri olduğuna görə artıq orijinal gendən, orijinal görünüşdən uzaqlaşırsınız. Ona görə bizim hal-hazırki Azərbaycan əhalisinin, yəni böyük əksəriyyəti, misal üçün, qaradır, sarışın, mavi gözlü. Sarışına daha çox ləzgilərdir ki, legilər də bu 26 tayfadan biriydi. Qafqaz Albaniyasında legilər, saqlar, utillər, hapıtlar, arakanlar, dupinlər, sabirlər, xəzərlər və s. və ilaxır. Qəbələ rayon Niz qəsəbəsindəki Uci tayfası, milli etnik qrupdur. Yəni, onlar da bu 26 tayfadan biri sayılır. Bizim Qəbələ rayonunun bəzi kəndləri var. Bizim kənd ona aid deyil. Yəni, bizim kənd hamımız qarayıq. Təqribən 10 kilometr şərqdə Soltan Nuxa adlanan bir kəndimiz var. Qəbələ rayonunun 63 kəndi var. Onlardan biri Soltan Nuxa kəndidir. Siz kəndə girəndə elə bir İsveçrəyə girirsiniz. Hamısı sarışın. Yəni, müəyyən qədər orijinallığı qorumuşuq biz. Yəni, başqa bölgələrə baxan. Yəni, hiss olunur ki, kökdən gələn bir orijinallıq su qalıb yəni hələ. Hər şey. Arxeologiyada belə bir hissiyat var. Arxeologiya yazılı tarixdən, yəni nəzəri tarixdən arxeologiyanı fərqləndirən cəhət odur ki, arxeologiyada dəlillərə əsaslanırıq. Siz yazılı tarixdə ancaq cümlələri görürsünüz. Kitabın üzərində ancaq nəzərin formasında siz cümlələri görürsünüz. Arxeologiya isə konkret faktlara əsaslanır. Qazırıq, tapırıq, görürük, elmi yanaşma edirik və ona bir
Mədələ yazılır. Orada yeyəcək. Demək ki, yanında şəxsi əşyalar varsa, xristianlığa qədərkidir, düzdür? Batil inanclarla dəf olunmuş insandır və nə xristianlığa, nə İslama aid deyil. Artıq siz bu şəkildə qəbir görəndə dəxli yoxdur, qəbrin içərisində nə var, fərqi yoxdur. Çünki hər insan özünə xas şeyləri qoyur. Varlı zümrədən olan qəbirlər var, misal üçün, yanına şəxsi əşyaların içərisində müəyyən, dəyərli əşyalar qoyur. Əskər idisə ölən, artıq onun yanına silahlar qoyurlar və s. Yəni bu şəkildə. Bunu misal üçün 2-ci, 3-cü əsr, 5-ci, 6-cı əsr xristian qəbirləri, 9-10-cu əsr sağ yanı sözü Bibliyə dəfn olunmuş, yəni müsəlman qəbri və s. Belə fərqli burada siloylar və dinlər arasında, yəni dövrlər, dini mədəniyyət, siloylar Bu Şəkidə labirint var idi. Orada da həmin muzeydə o dövrləri göstərən qəbirlər var idi. Özü qazmışdılar. İndi belə saxlamış, dəyməmişdilər. Sizə də elə. Burada bir dənə olsun, heç də dəyişməmiş. Hər şey orijinal formada, olduğu kimi. Müəyyən dövrlər. Bu təndirdir, bu təndirdir. Var da davam edir. Müəyyən bir səbəb bir torpağın altında artıq oraları qazmamışlar. Həm də qaydaya əsasən, arxeoloji qazıntının qaydasına əsasən, yəni praktiki qaydadır bu. Qazarkən mütləq əməl edəcəyiniz, yəni olunmalı əməl. Qoruq ərazisində ziyarət olunmalı növbəti məkan mövcud olan qədim şəhərin qala divarlarının qalıqlarıdır. Qədim Qəbələnin bugünə gəlib çatmış qala divarları indi də öz möhtəşəmliyi ilə tarixi keçmişindən xəbər verir. Bura ərazinin cənub darvazasıdır. Qədim Qəbələ şəhərinin qala hissəsinin müdafiə divarları elə ilk baxışdan möhtəşəmliyi ilə diqqəti cəlb edir. Bugünə qədər özünün ilk görkəmini saxlamış olan cənub divarları xüsusilə daha əzəmətlidir. Qalanın əsas qapısı da cənub tərəfdəndir. Qapının özü hal-hazırda qalmayıb, darvazanın yeri boşdur. Qapının 10-14 metr hündürlükdə olduğu güman edilir. Qapı yerinin sağında və solunda olan nəhəng bürclər demək olar ki, tam salamat vəziyyətdə qalıb. Yalnız bəzi yerlərdə bünövrə hissəsini möhkəmləndirmək məqsədi ilə 20-ci əsrin ortalarında müəyyən bərpa işləri aparılıb. Qala divarlarının bünövrə hissəsi dördkünc formada yonulmuş iri daşlardan, yuxarı hissəsi isə müxtəlif ölçülü kərpiclərdən istifadə olunmaqla hörülüb. 80-ci illərin ortalarında şəhərin cənub qala divarlarını arxeoloji cəhətdən öyrənilməsinə cəhd göstərilib. Bu məqsədlə qala darvazası ətrafında aparılmış qazıntılar zamanı çoxsaylı küp qəbirləri aşkar edilmişdir. 9-10-cu əsr. Bu divarlar ərazinin cənub darvazasıdır. Mən sizə xronoloji ardıcıllıqla deyim, yəni mis pullar üstündə ərəb yazıları falan. Xilafətə aid burada 40-dən dəlillər var. Daha sonra Çuxur Qəbələ kəndindən Niç kəndinə yollanırıq. Çünki Niç kəndi Qafqazın ən qədim xalqlarından olan Udilərin yaşayış yeridir. Tarixi Qəbələ haqqında danışarkən bu qədim xalqı təbii ki, unutmaq olmazdı. Niç kəndi dünyada Udilərin kompakt şəkildə yaşadığı yeganə yaşayış məskənidir. Onların sayı burada 4000 nəfərdir. Udilərin adət-ənənələri və yaşayışı ilə tanış olmaq üçün Niç kəndinin Qocabəyli məhəlləsində Azərbaycan Udi ocağını ziyarət edirik. Bura Qanqalovlar ailəsinin evinin yerləşdiyi həyətdə yaradılan açıq səma altında park muzeyidir. Muzeyə girər-girməz içərisində çoxlu məktublar olan stend görəcəksiniz. Bu stend və fonda eşitdiyiniz Zeynəb Xanlarovanın ifasında Esmira mahnısı ötən əsr Qəbələnin Niç kəndində yaşamış, milliyyətcə udi olan Qanqalovlar ailəsinin üzvü Esmira Qanqalovaya həsr olunub. Stenddəki məktubların çox duyğu dolu tarixi var. Bu məktublar Esmira xanıma ünvanlanıb. Esmira xanım fiziki məhdudiyyətli olub və bu səbəbdən ömrünün 20 ildən çoxunu dəmir çarpayıda keçirib. O, 1974-cü ildə Azərbaycan Gəncləri qəzetinə yazdığı həssas məktubla tanınıb. Məktubda deyilirdi: Hörmətli redaksiya,
20 ilə yaxındır ki, dəmir çarpayının dustağıyam. Mən bunun üçün kimsədən şikayətlənmirəm. Xeyirxah, bacarıqlı həkimlər məni müalicə etmək üçün çox əziyyət çəkiblər, ancaq mümkün olmayıb. Mən bunları yazmaqla ruhdan düşdüyümü bildirmirəm. Kimisə kövrəltmək, kimdənsə imdad diləmək fikrində deyiləm. Sadəcə olaraq yazı vasitəsilə redaksiya ilə, oxucularla, necə deyərlər, dərdləşmək, söhbət etmək niyyətindəyəm. Axı əsas həmdəmim kitabdır, mətbuatdır. Mən dəmir çarpayda ancaq bunlar vasitəsilə qiyabi səyahətə çıxıram, müxtəlif xarakterli adamlarla görüşürəm, yeniliklərlə tanış oluram. Bu yaxınlarda Azərbaycan Gəncləri qəzetində dərc olunmuş Mərdlik dərsi adlı məqalə məni çox sevindirdi. Orada yazılmışdı ki, köməyə ehtiyacı olan adamlara qayğı göstərmək gənclərimizin borcudur. Deyirəm, bəlkə bunu nəzərə alıb qəzetdə ünvanımı verəsiz. Gənclər mənə məktub yazalar, kitab göndərələr. Belə olsa, mən hamıya minnətdarlığımı bildirərəm. Burada gördüyünüz məktublar hamısı 70-ci, 80-ci ilin məktublarıdır və bu məktublar hamısı o tərəfdə şəkildə olan əlil arabasında oturan xanıma gəlib. Esmira xanımdır, özü Udin olub, burada bu kənddə yaşayıb. O vaxtlar eşitmiş olarsınız, Azərbaycan Gəncləri adlı bir qəzet olub və Esmira xanım həmin qəzetdə bir məqalə yazıb. Məqalənin başlığında da yazmışdı ki, dəmir çarpaydan məktub. Çünki özü dəmir çarpayda olub, oradan qalxa bilməyib. Yazdığı məktubda o vaxtlar cəmaatın ürəyinə çox təsir edib, çox toxunub. Ona görə də dəstək kimi başlayıblar məktublar ona yazıb göndərməyə. Yəni burada gördüyünüz məktublar hamısı ona dəstək kimi sonradan gələn məktublardır. Esmira xanım məktublar, kitablar yazıb göndərsinlər ki, heç olmaya bir qiyabi səyahətə çıxa bilsin. Və hətta Zeynəb xanım Xanlarova o vaxtlar bir mahnı bəstələmişdi. Mahnının adı Ay İsmira, Can İsmira, sənin qara gözlərinə mən qurban olum. Belə bir mahnı var idi. Bu xanımı əsir eləyib. Sonra burada Arif Quliyev öz kitabının üstündə avtoqraf ilə Esmira xanımı hədiyyə edib. Yəni öz də vaxtilə Esmira xanımın yanına gəlib. Sonradan Üzr istəyirəm. Xanımın məqaləsinin mövzusu nə olub? elə öz ailəsi barədə yazıb, öz ümumi həyatı barədə yazıb. İstəyib ki, ona kitablar göndərsinlər, Yəni məktublar halından həll eləyib də. Bəli, bəli. Ona çox yaxşı həkimlər baxıb. Sadəcə sağalması mümkün olmayıb. Amma 7-ci xəstəlikdir, olub bilinmir. 7-ci sinifə qədər məktəbə gedə bilib, sonradan ayaqları hansısa bir sümük xəstəliyinə tutulub. Ondan sonra o məktəbə gedə bilməyib. Amma çoxlu başqa redaksiyalar sonradan yazıb. Yəni çoxlu redaksiyalar var. Ən birinci yazdığı redaksiya Dəmir çarpayısından adlı belə bir məktubdur. Yazar olub da bizdə. Bəli, bəli. Yəni son 84-cü ildə. 1984. Qanqalovlar ailəsinə məxsus, hazırda muzeyə çevrilən ev 17-ci əsrin sonlarında inşa edilib. Ev muzeyində ailə üzvlərinin mum fiqurları nümayiş olunur. Bərbərin adı Volodya, dikiş maşını arxasında əyləşən nənənin adı isə Zoyadır. Hər iki şəxs keşiş David Qanqalovun nəticəsidir. Evdə həm ailə üzvlərinə, həm də kənddə yaşayan digər şəxslərə aid qədimi fotoşəkillər var. Burada yaşı 100-dən çox olan beşik, yaşı 150-dən çox olan tüfəng, 70-ci illərə məxsus televizor var. Buradakı qədimi əşyaların bir çoxu digər şəxslər tərəfindən hədiyyə olunub. Keşiş Davidin evində olan xüsusi ibadət otağı Udilərin erməni Qriqoryan kilsəsinə qarşı etirazını göstərir. Vaxtilə evdə yaradılan və indiyədək qorunub saxlanılan ibadət otağı Keşiş Davidin erməni kilsəsinə getməkdən imtina etməsi ilə bağlıdır. Bundan sonra Udilər Davidin evində ibadət etməyə başlayıblar. Mesela burada televizor var, 60-cı ilin televizorudur. Sonradan restaurasiya olunub.
15 il. Pravoslavlı xristianlardır. İndi otaq barədə sizə məlumat verəcəm. Evlərdə otaqda ibadət edirlər. Səbəb isə o vaxtlar kilsələr ermənilər tərəfindən Qriqoryanlaşıb. Bu dinlər isə öz dini saxlamaq üçün kilsələrə getməyiblər, evdə otaqda ibadət ediblər 1836-cı ildə. Ona tasla bak. Bir şeydi mesela sen. Yəni ən quruyan dam olduğu üçün belə şeyləri burada saxlayıblar. Bir də o vaxtlar yağışlı günlərdə, qışda burada müəyyən yığıncaqlar keçiriblər, toy nişayı kimi. Yəni o vaxtlar toyları damda eləyiblər. Park muzeyin həyəti də Udilərin adət-ənənələrini göstərən əşyalarla bəzədilib. Eyni zamanda burada həm istirahət edə biləcəyiniz, həm də Udi mətbəxinin dadına baxa biləcəyiniz restoran fəaliyyət göstərir. ...2005-ci ildə Niç kəndinə qəsəbə statusu verilib. Niç qəsəbəsində 2 məscid və 3 kilsə var. Müsəlmanlar öz dini mərasimlərini məscidlərdə, Udilər və digər xalqlar isə kilsələrdə qeyd edirlər. Buradakı kilsələr 1836-cı ildən ermənilərin tabeçiliyinə verilib. Lakin erməni keşişlərinin necə gəlişi 30-40 il sonra baş verib. Xalq baş verənlərə etiraz olaraq kilsəyə getməkdən imtina edərək ibadətlərinə evlərində davam edib. Bir erməni keşişin öz rəhbərliyinə göndərdiyi məktubunda buradakı insanların onunla eyni dildə danışmadığı və bir-birlərini anlamadıkları qeyd olunub. Onlar bu vəziyyətə son qoymaq üçün erməni dilinin tədris olunması yönündə addımlar da atıblar. Kilsələrdən biri Çotari Alban Udi kilsəsi yerli sakinlərin vəsaiti hesabına 1723-cü ildə inşa edilib. Kilsənin adı qəsəbədəki Çotari məhəlləsinin adından götürülüb. Sovet hakimiyyəti illərində fındıq anbarı kimi fəaliyyət göstərmiş kilsədə 2003-cü ildə əsaslı bərpa yenidən qurma işlərinə başlanılmış, 2006-cı ildə dindarların istifadəsinə verilmişdi. Qəsəbədə ümumilikdə 4 kilsə olub. Onlardan birini dağıdan ermənilər kilsədən qalan materiallardan məktəb tikiblər. Digər 3 kilsə isə hazırda qalmaqdadır. Həmçinin burada Mahmud və Məryəm filmi də çəkilib.
Ucu xalqı kilsənin həyətində İordaniyadan gətirilən su ilə vaftiz olunur. Nic qəsəbəsində 5 məktəb var. Burada 5-ci sinifə qədər uşaqlara Udu dili öyrədilir. Bilərsiz. Bayaq baxdım, Quranla aşağı yuxarı hardasa bənzərlikləri çoxdur. Bilirsiniz, Quranda nə yazılıbsa, bu bilirəm nə yazılsa, 80% Qurandır. Çünki səmavi Təzə ad yoxdur, təzə şeylər də yoxdur. Prosta biraz cümlələr dəyişilir, onun mənaları dəyişilir, belə şeylər. səmavi dinlərin çünki fəlsəfəsi eyni yerdən gəldiyinə görə eyni olacaq. Fərqli ola bilməz. Ağacın altında 6 dənə qoz yeyir. 4 dənə bökən, 4 dənə oqdan xonduma, 4 dənə oxuyursa. Bu heç kim deyə bilməz. Hesab elə uşaqlar həmişə biz deyirdik ki, bəlkə hamam denə, hamam, bir it gibi şeydir, ürür. Elə şeylər də var. Bizdə bu sözü heç kim deyə bilməz. Hansı söz müəllim, üzr istəyirəm. Bu qoz. Necə idi bu şey? Yox, biz bayaqki tərcümənin Azərbaycan dili necə idi? Demək 6 dənə donuz, 6 dənə qoz ağacı altında 6 dənə qoz yeyir. Bəs siz dediyiniz tərcümədə necə idi? Mən belə deyim, 4 dənə bökən, 4 dənə oqdan xonduma, 4 dənə oxuyursa. Bəli, görürsünüz, narda dedik biz ələm. Bəli, bu qapı çomo. Çıdır, çomo. Amma burada Bəli. bütün sözlər yoxdur da. Yəni az Burada biz 49 hərfini eləmişik. Kompüterdə biraz asan olsun deyənə. Amma əksəriyyətlə demək o qədimdə 52 hərfləndir. Yahudilərdə böyle o boyda kitaplar, Yahudilərin kitabıdır. 22 hərf var. Evet. Mesela belə ki Efiopiyan 60 ne 70'e kalkır. Ermənilər hemen o Efiopiyadan oğlayırlar. Nic qəsəbəsində tez-tez çoxsaylı tədbirlər, konfranslar keçirilir və kəndin məşhur qonaqları olur. Burada həmin qonaqların rəsmləri sərgilənir. Ümumiyyətlə Udilər çox mehriban insanlardır və öz tarixləri haqqında məlumat verməyi sevirlər. Ona görə də əgər sizə də Udilərin adət-ənənələri və tarixi maraqlıdırsa, Nic qəsəbəsinə gələ bilərsiniz. Bugünlük isə bu qədər. Bu videoda çox qədim tarixə malik Qəbələnin tarixinə az da olsa səfər etdik. Sizə də maraqlı gəldisə, fikirlərinizi bölüşməyi unutmayın. Hələlik.